Bu ermənilər verdiyi provokasiya, çiçənlərlə Azərbaycan arasında olan, heç kim getməsin. Onlar təkcə onu istəyirlər ki, biz bir-birini qıraq, bir-birinə qarşı döyüşə, bir-birimizi öldürək. Onu unutmaq lazım, unutmaq lazım deyək ki, Çiçənistanda müharibə verəndə Azərbaycan bizə dəstək olubdur və öz sərhəti açıb bizi qəbul edibdir, bizə kömək olubdur, bizi yaran adamlara kömək edibdir, dəstək olubdur. Mən neçə illərdə Azərbaycanda yaşayıram və hamı tanınmış Nemət Pənaxın oğlunu dostuyam, özü Nemət Pənaxını tanıyıram. Mənə həmişə dəstək olubdur, hər bir problemdə, hər bir şeydə mənə kömək edibdir, əl uzadıbdır. Və Azərbaycan ovladı məni bir öz ovlad kimi qəbul edibdir. Özüm mən idmançıyam, Azərbaycan adına döyüşəm, Azərbaycan bayrağı qaldırım və onunla fəxr edirəm. Azərbaycan da bizim millətimizdir, biz bir qardaşıq. Xahiş edirəm, heç kim o provokasiya getməsin və bunu dayandırmaq lazımdır. Xahiş edirəm, Çiçin milləti və Azərbaycan milləti. Unutmayın, biz kimik və kim ola bilərik və biz qardaş millətik.